Ülvi Əmlakın səviyyəli izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sizə Hövsanda yeni satışa çıxmış Kiyev layihəli 2 otaqlı mənzilimizi təqdim edirəm. Mənzilimiz yerləşir Hövsan qəsəbəsində, Şüşəli bazarının arxasındakı binalarda, böyük Araz marketə yaxın 9 mərtəbəli binanın 1-ci mərtəbəsində. Mənzilimiz orta blokdur, qlavoy deyil. Abad məhəllədir, məhəllənin qabağı parkdır. Liftimiz yenidir. Bura bizim qonaq otağımız. Daxil olaq mətbəximizə. Mətbəx mebeli qalacaq. Hörmətli izləyicilərimiz, mənzilimiz 2 otaqdan 3 otağa düzəlib. Mətbəx balkona keçib. Bu gördüyünüz hissə mətbəxdir. Mətbəxi otaq eləyiblər oturmaq üçün. Balkonu isə mətbəx eləyiblər. Dediyim kimi mətbəx mebeli qalacaq. Bura bizim dəhlizimiz. Bura qladovkadır, artıq əşyaları yığmaq üçün. Burası sanitar qovşaq. Bura isə hamam. Duşavoy kabinəsinə qədər var. Asma tavanlı patoloku. Bura isə bizim yataq otağımız. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan qəsəbəsi Böyük Araz marketə yaxın Şüşəli bazarının arxasındakı binalarda 9 mərtəbəli binanın 1-ci mərtəbəsində 2 otaqdan 3 otağa düzəlmə Kiyev layihəli mənzilimiz satılır. Mənzilimiz qəşəng ideal təmirlidir. Abad məhəllədir. Sənədlər hamısı qaydasındadır. Məhəllənin qabağı 24 saat kamera çəkilişi nəzarətindədir. 9-un biri Kiyev layihə, qiymət 105 min manat.